Səhər vaxtı insan oyaq qalarsa. Hədisdə belə buyrulub. Sanki gün bir kitaba bənzər. Kitabın əvvəlini xeyirlə başla, sonluğunu xeyirlə bitir. Yəni səhər vaxtı istiğfar elə zikirlə, axşam yatmamışdan qabaq yenə də zikirlə. Səhərin bu şəkildə başlayıb, axşamı da bu şəkildə qutarsan, hədisdə belə buyrulur. Yox verə lakum ma beynehuma. Bu ikisinin arasında etdiyiniz günahlar bağışlanır. Bəli, digər xeyir bundan ibarətdir ki, səhər vaxtı ruzlar paylanır. İstər məhdər olsunlar, istər nənəvi ruzlar. Elm istəyən, hükmət istəyən, bəli, səhər vaxtı oyaq qalmalı. Allah'a dua etməlidir. Çünki o vaxtı tam yatmaq ruzdan məhrum olmaqdır. O vaxt tam yatmazsan ki, sənin ruzun başqasına verilir. Sonra gedib başqasının qapısını döyüb borc istəyirsən, öz pulunu kimdənə borc istəyirsən. Amma o an oyaq qalıb Allah, Allah deyə سبحان الله